Salamlar, mən Əsgərim Allayev. Çalış pul qazan kanalına xoş gəldiniz. Bu videoda sizlərə YouTube parametrləri, yəni YouTube ayarlarını və açar sözlərdən istifadə edərək kanal böyütməyi izah edəcəm. Bəyənlər ki, izləmək üçün deyiləm. İlk olaraq YouTube Studio-ya daxil oluruq. Sol aşağı küncdə ayarlar bölümü var. Bu hissəyə daxil olaq. Burada bir sıra başlıqlar var. Birinci başlıqda ümumi yazılıbdır. Bu hissədə istədiyiniz valyutanı seçirsiniz. Bu nə deməkdir? Qazandığınız qazancları hansı valyuta üzərindən görməyini istəyirsinizsə, bunu seçə bilirsiniz. Yəni, bunun sizin qazancınızla heç bir əlaqası yoxdur. Kanallar bölümünə daxil olaq. Kanallar bölümündə burada əsas 3 ədəd başlıq var. Birinci başlıqda siz yaşadığınız ölkəni seçirsiniz. Yəni, bu elə düşünməyin ki, tutam ki, bunu əgər Azərbaycan seçdimsə, ancaq Azərbaycandan izləniləcəyim. Misal üçün, əgər Amerika seçdimsə, ancaq Amerikadan izləniləcəyim. Yəni, bu sizin izləndiyiniz ölkənin, yəni izləyicilərin ölkəsini təsir eləmir. Bu sizin yaşadığınız ölkə deməkdir. Yəni, yaşadığınız ölkəni seçirsiniz. Mən Azərbaycanda yaşadığım üçün buranı Azərbaycan seçirəm. Bu açar sözlərdir. Açar sözlər nədir? Açar sözləri mən ümumi olaraq izah edəcəm bir azdan. Amma ilk olaraq gəlin digər başlıqlara baxaq və bu haqda çox daha geniş şəkildə mən sizə bu bölməni izah edəcəm. Qabaqcı bölümünə daxil olaq. Qabaqcı bölümündə kanalınızın növünü seçirsiniz. Kanalınız uşaqlara aiddirmi, yoxsa böyüklərə aiddirmi, yoxsa həm uşaqlar üçün, həm də böyüklər üçün video çəkirsiniz. Bunu seçə bilirsiniz. Əgər normal olaraq, misal üçün, tutalım ki, yemək videoları çəkirsinizsə, əl işlər videoları çəkirsinizsə, bu uşaqlar üçün nəzərdə tutulmayan video sayılır və xeyr, bu uşaqlar üçün hazırlanmayıb və heç bir zaman uşaqlar üçün hazırlanmış video yükləmirəm bölümünü aktivləşdirirsiniz. Bu da avtomatik alt yazılar var. Azərbaycan dilində avtomatik alt yazılar olmur, lakin digər dillərdə avtomatik alt yazılar olur. Siz hər ehtimala potensial uyğunsuz sözləri göstərməyin bölməsini aktivləşdirin ki, sizin dediyinizi yanlış anlayıb fərqli bir, yəni uyğunsuz bir söz yazmasın alt yazılarda. Bu hissəni aktivləşdirdikdə artıq reklam gəlirləriniz aşağı düşür, yəni bunu məsələn görmürəm. Kliplər də bu sizin tamamilə istəyinizə asılı olaraq dəyişə bilir. İzləyicilər sizin videolarınızdan xırda kliplər hazırlaya bilir. İndi isə gəlin funksiyanın uyğunluq bölməsinə daxil olaq. Burada gördüyünüz kimi standart funksiya aktivdir. Bu nə deməkdir? Video yükləyə bilirsiniz, playlist yarada bilirsiniz və s. Orta səviyyədə funksiyanın aktivləşdirdiyi nə olur? 15 dəqiqədən artıq videolar yükləyə bilirsiniz. Yüklədiyiniz videoların şəkillərini İstədiyiniz şəkili seçib əlavə edə bilirsiniz. Bir də canlı yayımlar aça bilirsiniz. Bu, yəni YouTube kanalınız üçün önəmlidir bunu aktivləşdirmək. Telefon nömrəsini ilə doğrulayın bölməsinə daxil oluruq. Bu isə də doğrulama kodunu sizə necə çatdırılmasını istədiyinizi seçirsiniz. Və yaşadığınız ölkəni burada Azərbaycan olaraq seçirsiniz. Və bu hissədə də nömrənizi qeyd edirsiniz. Telefon nömrənizi bu hissəyə qeyd etdikdən sonra kodu əldə edin bölməsinə daxil olursunuz. Telefonunuza 6 rəqəmli kod gələcək və həmin kodu bu hissəyə daxil edirsiniz və təqdim edin bölməsindən daxil olursunuz. Artıq burada telefon nömrəsi doğrulandı bölməsi çıxır. Bu çıxdıqdan sonra yenidən geri qayıdırsınız. Həmin hissəyə görürsünüz ki, orta səviyyəli funksiyalar artıq aktivdir. Digər funksiyalar isə qabaqcı funksiyalardır. Bu nə deməkdir? Hər gün daha çox canlı yayımlar, hər gün daha çox videolar, hər gün daha çox short videoları yükləmək olur. Bu sizin üçün lazımlı bir şey deyil. Düzdür, mən bunu aktivləşdirirəm öz kanallarımda. Bu sizin üçün ehtiyac yoxdur, amma gələcəkdə artıq bu avtomatik olaraq kanal tarixçəsi yolu ilə aktivləşəcək. Yəni, təxminən 2 ay sonra, yəni kanalınıza 2 ay ərzində videolar yükləyirsiniz və YouTube sizə 2 aydan sonra kanalınıza bir baxır, yüklədiyiniz videolara fikir verir və avtomatik olaraq kanal tarixçəsi yolu ilə artıq bu qabaqcı funksiyaları, yəni daha çox short videolar, gündə hər gün daha çox short videolar yükləmək, videolar yükləmək və canlı yayımları açmağı artıq avtomatik olaraq aktivləşdirir. Və əgər istəyirsinizsə hal-hazırda bunu aktivləşdirmək, videolu doğrulama var, yəni videolu şəkildə doğrulayırsınız telefonla və düzgün ID. Düzgün ID nədir? Şəxsiyyət vəsiqəsinin və yaxud sürücü vəsiqəsinin fotosunu göndərirsiniz. Bu şəkildə də doğrulmaq mümkündür, amma mən ehtiyac görmürəm. Hər gün 3-4 ədək yeni video yükləmirsiniz də, yəni bunlara ehtiyac yoxdur. Onsuz da 2 ay sonra bu avtomatik olaraq, necə deyim, aktivləşir. İndi isə defaultları yükləyin bölməsinə daxil olaq. Təbii ki, mən YouTube kanalına video yükləmək haqqında video çəkdikdə çox daha dəyərli bir şəkildə bu şeylər haqqında danışacağam. Ötəri deyim, bu isə də yüklədiyiniz videoları adı seçirsiniz və yüklədiyiniz videoların təsvir bölməsini seçmək hüququ verir sizə.
Əgər standart olaraq istifadə etdiyiniz təsvir forması varsa, bu hissəyə qeyd edə bilirsiniz. Amma hər videonun, necə deyim, təsvir bölməsinin eyni olmamasına fikir verin. Qabaqcıl ayarlar bölməsinə daxil olaq. Bu hissədə videolarınızın lisenziyasını seçə bilirsiniz. Burada standart lisenziya var, bir də Creative Commons var. Creative Commons nə deməkdir? Başqaları sizin videolarınızdan istifadə edə bilir. Bu problem olmur. Lakin standart YouTube lisenziyası aktiv olduqda, başqaları sizin videonuzdan istifadə etdikdə müəllif hüququ davası aça bilirsiniz. Bu hissədə kateqoriyanı seçə bilirsiniz. Kateqoriya nə deməkdir? Kanalınız hansı videolar, kanalınıza daha doğrusu hansı videolar yükləyirsinizsə, o videolara uyğun bir kateqoriya seçmək lazımdır. Yəni çalışın ki, yəni gələcək bölümlərdə də təbii ki, bu haqqda danışacağam, amma ümumi olaraq deyim ki, çalışın videoları qarışıq videolar yükləməyin. Standart bir kateqoriyanız olsun. Bu haqqda daha gözəl bir şəkildə irəliləyə bilərsiniz. Kateqoriya daxil oluruq və bu hissədən oyunlar bölməsinin, yəni mənim məsəl üçün nümunə üçün oyun kanalı açdığım üçün oyunlar bölməsinə gəldim. Yəni indi isə dil və başlıqlara gələk. Dil və başlıqlarda video dilini seçirsiniz. Əgər danışmırsınızsa, burada tətbiq edilə bilməz bölməsini aktiv edirsiniz. Yox əgər danışırsınızsa, tutaq ki, Azərbaycan dilində, bu hissədən Azərbaycan dilini aktivləşdirirsiniz və yaxud ingilis dilində danışırsınızsa, ingilis dilini. Başlıq və təsvir dilində isə mən yenə də Azərbaycan dilini seçirəm. Bu hissədə də alt yazı sertifikası yoxdur. Yəni öz videolarımı əgər hazırlayıramsa, yəni videoları özüm hazırlayıramsa, bu hissədə yoxdur bölməsi ilə aktiv qalsın. Şərh bölümü, şərh bölümündə uyğun olmayan şərhləri yoxlamaya göndərin. Yəni biriləri sizin videonuza uyğunsuz sözlər yazdıqda o avtomatik olaraq dayandırılır və əgər siz istəsəniz onu aktiv edə bilirsiniz. Yəni digər insanlara görünür şəkildə göstərə bilirsiniz. Bunu mən məsləhət görmürəm. Yəni bu hər zaman uyğun olmayan şərhləri yoxlamaya göndərin bölməsi aktiv olsun. Hətta diqqətli yoxlama rejimini aktivləşdirin ki, bilirsə uyğunsuz sözlər yazdıqda həmin uyğunsuz sözlər videonuzun altında görsənməsin. Bu nə üçündür? Bilirsiniz, məsəl üçün izləyicilər sizin ailəsi ilə falan izlədikdə yorumlar bölmə daxil oldu. Orada uyğunsuz yazılar görməsi yəni xoş bir şey deyil. Ona görə bu şeylərin aktiv olması yəni önəmlidir. Bu hissədə də videonu bəyənən izləyicilərin sayı göstərilsin. Əgər bunu aktivləşdirmədikdə like-ların sayı göstərilmir. Lakin aktiv etdikdə isə o necə deyim, gələn like-lar hər kəs tərəfindən görsənir. Mən aktiv edirəm. İcazələr. İcazələr nə deməkdir? Əgər YouTube-dan başa çıxan yaxınınız falan varsa, həmin şəxsə menecer və yaxud digər necə deyim, vəzifələr verirsiniz. Həmin vəzifələr verdikdə nə olur? Həmin şəxs gəlir. Məsələn, mənim burada hal-hazırda izah etdiyim şeylər, yəni bunun asan şeylərdir, amma məsəl üçün sonra izah edəcəyim açar sözləri hazırlamaqdır, videoları SEO-sunu doğru şəkildə düzəltməkdir. Bunları sizin yerinizə edir və təbii ki, sonra artıq siz həmin şəxsdən necə deyim, o menecer vəzifəsini çıxardırsınız. İctimai bölməsinə daxil olaq. İctimai bölməsində burada İki bölüm var. Bu hissədə moderatorları əlavə edə bilirsiniz. Bunlar nə deməkdir? Məsələn, canlı yayımlarınızda və yaxud da videolarınızda uyğun olmayan sözləri silə biləcək, yəni silə biləcək bir necə deyim, vəzifəyə sahib şəxslər deyilir. Bu isə təsdiq edilmiş istifadəçilərdir. YouTube yorumlar hissəsində çox ciddi fikir verir. Məsələn, birisi tutalım ki, yazsa ki, videonuzu çox bəyəndim, yəni onu biraz uzatsa, bunu həmin şərhi blok edə bilir. Uyğun olmayan söz kimi qələmə necə deyim düşünür. Bu zaman tutalım ki, siz görürsünüz ki, həmin şəxsin artıq şərhləri hər zaman bloka düşürsə, yəni spam kimi görünürsə, həmin şəxsin necə deyim bu hissə əlavə edirsiniz və onun heç bir zaman artıq necə deyim şərhləri bloklanmır, hər zaman təsdiq edilmiş olur. Gizlədilmiş istifadəçilər nədir? Əgər hər hansısa bir şəxs sizin videonuza artıq əskik söz yazarsa, uyğun olmayan bir şeylər yazarsa, yanındakı həmin şərhin, yanındakı, təbii ki, mənim videoma şərh vermədik ki, bunu göstərə bilmirəm, həmin videonun yanındakı, daha doğrusu həmin şərhin yanındakı 3 nöqtəyə daxil olursunuz. Həmin 3 nöqtədə həm o, necə deyim, şərhi silə bilirsiniz, həm bildirə bilirsiniz, yəni YouTube-a xəbərdarlıq edə bilirsiniz, həm də ki, istifadəçini gizlədə bilirsiniz. Sildikdə ancaq o silinir və sonradan o sizin yenidən, necə deyim, şərh göndərə bilir və həmin silindiyini də görür, hə, həmin görür ki, yəni artıq həmin şərhi silinibdir. İstifadəçinin kanalını gizlədən aktiv etdikdə isə artıq heç bir zaman onun yazdığı şərhlər heç kəs tərəfindən görsənilmir, ancaq öz-özünün şərhlərini görür. Yəni bundan özün xəbəri olmur. Mən bunu məsləhət görürəm. Bir də yəni xoşunuz gəlməyən bir şərh yaza bilərsiniz, bir də bildiri işarəsinə daxil olaraq həmin necə deyim, şərhi bildirə bilərsiniz YouTube-a. Sonra bu isə daxil olduqda davamlı oxutma var. Bu mən necə başa salım? Bu bir reklam növüdür. Nə deməkdir? Əgər yaxın
bildiyiniz biriləri varsa və yaxud birilərini misal üçün pulla reklam etdirmək istəyirsinizsə kanalınızı, həmin şəxs canlı yayımlarda və bir də premyeralarda sizin öz videosu bitdikdən sonra artıq sizin canlı yayınınıza və premyeranıza bir dəfə birbaşa olaraq necə deyim, keçi deyə bilər həmin izləyicilər. Yəni izləyicilər həmin şəxsin videosunu izləyir, həmin şəxs necə deyim, bir link yerləşdirir ora. O artıq avtomatik olaraq sizin onun necə deyim, canlı yayını bitdikdən sonra sizin canlı yayınınız başlayır. Bu həmin izləyicilərin birbaşa olaraq necə deyim, həmin videoya keçməsini təmin edir. Bunun bütün kanallara yönləndirə bilər səsən daxil olaraq, yəni aktivləşdirərək bütün kanallara bu səlahiyyəti verirsiniz. Və yaxud da ki, abunə olduğunuz kanallar arasında istədiyiniz hər hansı kanalın linkini yerləşdirirsiniz və həmin linki yerləşdirirsiniz və bu sayədə spesifik kanallara bu imkanı vermiş olursunuz. Aşağı gələk, burada bloklanmış sözlər var. Burada istəmədiyiniz sözləri, məsəl üçün, tutam ki, reklamlar ola bilər. Tutam ki, kimləri, misal ki, öz telefon nömrələrini göstərir burada, telefon nömrələrinin başlıqları ola bilər, sıfır, nə bilmə, onları bura qeyd edirsiniz və həmin şəxslər artıq öz telefon nömrələrini filan yaza bilmirlər və yaxud reklamlar göstərilmir. Bunları blok edilmiş sözlər bölməsində istədiyiniz sözü, misal ki, aktivləşdiririz, tutam ki, reklam, enter. Bu qədər reklam sözü artıq kimsə reklam yazdıqda artıq həmin reklam sözünün tərkibində olan, daha doğrusu o şəhrin tərkibində olan reklam sözündən dolayı o şəhr artıq necə deyim, kanalınızda göstərilməyəcək, yəni videolarda göstərilməyəcək. Linkləri blok edin. Linkləri blok etdikdə artıq biriləri sizin uyğunsuz linklər atdıqda və izləyicilər həmin linklər daxil olmasın və yaxud da ki, həmin linklər daxil olaraq necə deyim, şifrələrə oğurlanmasın deyə linkləri blok edə bilirsiniz. Mən blok etməyə məsləhət görürəm. Defaultlar bölməsindən daxil olduqda fikir verdinizsə, bu hissədə, bax, defaultlar yükləyən bölümündə də, qabaqcıl ayarlarda da bu hissə var, şəhrə bölümü var bu hissə. Lakin bu ictimai bölümündəki defaultlar bölməsində bir üstünlük var. Nədir bu? Canlı çatdakı mesajlar var. Buradakı uyğun olmayan şərhləri nəzərdən keçirmək üçün saxlayın var. Burada bunu da aktivləşdirə bilirsiniz. Bir də müqavilə var. Burada da artıq necə deyim, YouTube partnerlik proqramına artıq daxil olduqda inşallah daxil olarsınız. Daxil olduqda artıq həmin partnerlik proqramının şərtləri burada göstərilir. Bu qədər, yəni bitdi. Və ən sonunda da yadda saxlayını basırıq, yadda saxlanılsın. İndi də gəlir əsas məsələyə. Əsas məsələ nədir? Əsas məsələ odur ki, kanal bölməsindən daxil oluruq. Bu hissədə açar sözləri qeyd edirik. Açar sözlər nədir? Açar sözlər... Bir dəqiqə gözləyin. Daha aydın izah etmək üçün özümə bir stəkan çay gətirdim. Gəlin başlayaq. Çox kanal açar sözləri qeyd eləmir və açar sözləri qeyd etmədiyi üçün kanalı ön plana getmir və kanalı inkişaf edə bilmir. Açar sözlərini doğru bir şəkildə yazsaz bura, bu zaman kanalınız çox daha gözəl bir şəkildə böyüyə bilər, çox daha sürətli bir şəkildə böyüyə bilər. Yaxşı, bunu etmək üçün nə etmək lazımdır? İlk olaraq bu işi anlamaq lazımdır. Bu tam olaraq nə deməkdir? Gəlin ilk önə bir stəkandan nümunə göstərək. Misal üçün, bir uşaq artıq stəkandan bir şeylər içmək artıq səviyyəsini çatdıqda, o uşaq artıq stəkandan çay verirsən, su verirsən və yaxud meyvə şirəsi verirsən, o uşaq artıq nə başa düşür? O uşaq başa düşür ki, stəkanla artıq çay içə bilir, su içə bilir və yaxud meyvə şirəsi içə bilir, hər nə isə artıq. Artıq çay içmək istəyəndə, misal üçün, pult götürmək istəmir və yaxud pultu işarə eləmir, demir ki, mənə çay və yaxud su. Onu demir, stəkanı göstərək işarə verir. Yəni, bu nə deməkdir? Uşaq artıq bilir ki, stəkan çay içmək üçün bir şeydir. Yəni, bu... YouTube da əslində uşaq kimi şeydir. YouTube əslində bilmir sizin kanalınız nədir, nə haqqını danışır, nədən izah edir. Təbii ki, videolar işlədikdə videoların da öz açar sözləri var. Orada da bunu görə bilir. Amma kanalınızın ümumi olaraq nədən bəhs etdiyini göstərmək üçün açar sözləri yazmaq lazımdır. Yəni, əgər kanalınız tutam ki, bir yemək kanalıdırsa, yazmalısınız bura, misal üçün, yemək resipləri, şirniyyət resipləri, tort resipləri, misal üçün, hər hansısa bir spesifik yemək resipləri yaza bilərsiniz. Əgər o resiplər çox edirsinizsə, misal üçün, pereşik ola bilər, kebab ola bilər, nə bilim, buğlama ola bilər, bu nümunədir və yaxud oyun yaza bilərsiniz, oyun videoları yaza bilərsiniz, təbii ki, oyun kanalınız varsa əgər, və yaxud spesifik oyunların adını yaza bilərsiniz bura. Yaxşı, bunu istədiyiniz üçün yaza bilərsinizmi? Xeyr. Yaxşı, bunu niyə yazmalısınız? Onu da sizə deyim. Əgər istifadəçilər YouTube-da axtarışı verir, hər hansısa bir söz yazır. Tutalım ki, oyun videosu. Siz də bu hissəyə oyun videosu yazmışsınız və nə olur? Sizin
həmin videonuzu artıq və yaxud həmin kanalınızı ön plana çəkir və həmin izləyicilər sizin videonuza daxil olub videonuzu izləyir. Bura hər istədiyiniz şeyi də yaza bilməzsiniz. Yəni tutalım ki, sizin əgər oyun kanalınız varsa, siz yaza bilməzsiniz bura yemək resepləri və yaxud siz bura yaza bilməzsiniz ən gülməli videolar. Siz oyun videoları ilə əlaqəli şeylər yazmalısınız. Əgər siz bura başqa şeylər yazsanız nə olacaq? YouTube bu zaman nə edir? YouTube tutalım ki, sizin oyun kanalınız var. Siz bura yazmısınız yemək resepləri. Bu zaman nə olur? Birileri yemək resepləri yazdıqda, əgər təsadüfən sizin kanalınız çıxarsa, həmin izləyici sizin kanala daxil olmayacaq. Bu zaman YouTube nə anlayacaq? YouTube anlayacaq ki, bu adam tamamilə yanlış bir şəkildə açar sözlərini daxil edibdir. Demək ki, bunun bütün açar sözləri yanlışdır. Mən bu açar sözlərindən istifadə etməyim və həmin kanalı bir də necə deyim, ön plana çəkmir və kanal artıq batıb gedir. Kanalın batmaması üçün bu açar sözlərinin doğru bir şəkildə yazılması mütləqdir. Yaxşı, necə yazmaq lazımdır? Yəni hər istədiyim şey yaza bilərəm. Təbii ki, xeyr. Bunun üçün sizə 3 ədəd proqram göstərəcəyəm. Bu 3 ədəd proqramdan istifadə edərək YouTube açar sözlərini ən doğru şəkildə yaza biləcəksiniz. Təbii ki, pullu proqramlar da var. Məsəl üçün, nə bilmi, $20 ödəyirsən, $50 ödəyirsən, $10 ödəyirsən. Və təbii ki, əgər siz YouTube-a tezə başlayırsınız, bəlkə də heç sizin bank kartınız yoxdur və necə deyim, bu ödənişi yollardan istifadə etmək istəmirsiniz, o da ola bilər. Ona görə də gəlin bu açar sözlərini tamamilə ödənişsiz bir şəkildə necə hazırlamaq lazımdır, onu sizə izah edim. İlk olaraq Google-da Google Ads yazırsınız və bu zaman təbii ki, birinci hissə reklamdır. Baxın, bu hissə də reklamdır, amma ads.google.com-dur və yaxud aşağıda da yazılır ads.google.com-dur. Bu hissəyə daxil oluruq. Daxil olduqdan sonra sağ yuxarı küncdə bu bölməyə daxil olaq. Bu hissədə Google Ads hesabınız yox, yeni bir hesab oluşturmaq istər misiniz yazır. Bəli, yeni bir hesab yaratmaq istəyirəm. Deyə bilərsiniz ki, bu nə üçün istifadə edilən bir proqramdır? Bu, reklam vermək üçün istifadə edilən proqramdır. Lakin mən burada sizlərə açar sözləri hazırlamağı izah edəcəyəm. Biz təbii ki, reklam vermək burada. Bizə açar sözlər lazımdır. Buna görə burada uzman modu var. Bu hissəyə daxil olaq. Aşağı bölməyə daxil oluruq. Burada kampaniya olmadan bir hesab oluşturun bölməsi var. Bu hissəyə daxil olaq. Burada Azərbaycan, saat dilimi, burada dollar, burada hayır, göndər bölməsinə daxil olaq. Hesabınızı kəşf edin bölməsinə daxil oluruq. Bu qədər, bitdi. Bu hissədə araçlar və ayarlar bölümü var. Bu hissəyə daxil oluruq. Anahtar kəlmə planlayıcı var. Bu hissəyə də daxil olaq. Anladım. Yeni anahtar kəlmələr kəşf edin. Daxil oluruq. Və bu qədər. İndi isə gəlin. Kanalınıza uyğun açar sözləri hazırlayaq. Tutalım ki, mən nümunə hazırlayıram təbii ki. Oyun kanalım var. Oyun yazacağım bura. Oyun. Enter. Yenidən enter. İlk olaraq bu hissədə Azərbaycan var. Mən Azərbaycanı çıxardıram. Bütün dünya üzrə axtarışı verirəm. Baxın, dünya üzrə oyun sözü nə qədər axtarılır. Görün, 1 milyonla 10 milyon arasında axtarılır. Əslində, Google burada daha belə 4-5 il əvvəl daha gözəl işləyirdi. Burada dəqiq bir reklam verirdi. Yazmırdı 1 milyonla 10 milyon arasında. Yazırdı 3 milyon 355 min. Yəni bu qədər dəqiq bir şey verirdi. Və yaxud da ki, vermirdi 10 mindən 100 min arasında. Yazırdı ki, 23 min. Nə bilmək, 92 min. Yəni burada 10 min, burada 11 min də ola bilər bu iş. 99 min də ola bilər. Yəni çox böyük bir rəqəm aralıqdır bu. Yenə də ümumi olaraq görmək olur ki, ayrı olaraq nə qədər, necə deyim, İzləyicilər tərəfindən axtarışa verilir bu söz. İndi isə gəlin digər iki saytı sizə göstərim. Bunlardan biri Google Trends-dir. Google-a bunu yazırsınız və trends.google.com-a daxil olursunuz. Bu hissəyə oyun yazırsınız. Bu hissəyə dünya üzrə seçirsiniz. Bu hissəyə də YouTube-u seçirsiniz. YouTube-da bu sözün rəqabətini görürsünüz və yaxud buna rəqibi olacaq sözləri axtarsınız. Misal üçün, oyun sözü yazırsınız. Bir də oyun oynamaq, misal üçün. Oyun oynamaq. Və yaxud da ki, oyunlar. Ən çox axtarılan söz izləyicilər tərəfindən oyun sözüdür. Gördüyünüz kimi, göy şəkildə qeyd olunubdur. Ondan sonra oyunlar sözüdür. Sarı. Ən aşağıda da heç görünməyən bir gizgi var. O da ki, oyun oynamaqdır. Bu, burada niyə deyim? Oyun oynamaq sözü Azərbaycanda axtarılan bir sözdür. Bunlar isə həm Azərbaycanda, həm də Türkiyədə
eyni sözlərdir bunlar, amma Türkiyədə oyun oynama sözü axtarılmır deyə, ancaq Azərbaycanda axtarılır deyə. Bu çox aşağı bir şəkildə axtarış, necə deyim, axtarışa sahib daha doğrusu. Tam olaraq nə demək istədiyimi indi anlayacaqsınız. Aşağı hissəyə daxil oluruq. Bax bu hissəyə. Bu hissədə gördüyünüz kimi Türkiyə daha bir tünd rəngdə qeyd olunub. Görürsünüz üzərində 100% var. Digərlərində məsələn 1%-dən aşağıdır. Azərbaycan 55%-dir. Əslində bu tam olaraq faiz də demək deyil. Amma yəni bu elə o demək deyil ki, Türkiyədə 2 dəfə daha çox izlənir. Əslində Türkiyədə 10 dəfə, 5 dəfə, 15 dəfə, 20 dəfə daha çox axtarış sahibdir bu sözlər. Siz bu rəqəmlər üzərində çox rəqəmlər çox fikir verməyin. Amma ümumi olaraq bilin ki, Türkiyədə bu daha çox axtarış sahib sözlərdir. Bu da nə üçündür, onu da deyim. Həm təbii ki, Türkiyənin əhalisi çoxdur, o ayrı məsələ. Həm də ki, Azərbaycandan olan izləyicilər də Türkiyənin YouTuberlərin oyun videolarına falan baxır. Bu nə deməkdir? Bazarda hal-hazırda YouTube-da Azərbaycanda oyun kanalı yoxdur. Bu o deməkdir. Oyun ki, videolar çəkib paylaşanlar yoxdur. Ümumiyyətlə Azərbaycanda YouTube mövzusu hal-hazırda çox böyük bir boşluqdur. O boşluğu siz istədiyiniz şəkildə doldura bilərsiniz və həqiqətən də çox böyük bir izlənmələr çata bilərsiniz. Təbii ki, istədiyiniz sahədə kanal açaraq. İndi də gəlin sizə digər bir maraqlı bir saytı göstərim. Bu Keyword Tool-dur. Yəni Google-da axtarışa verirsiniz və keywordtool.io saytına daxil olursunuz. Bu hissədə məsələn Google var, YouTube var, Amazon var, eBay var, nə bilim Instagram var. Bu hissədə təbii ki YouTube-u seçirsiniz. Bu hissədə məsəl üçün oyun kəlməsini axtarışa verirsiniz. Bir baxaq. Görürsünüz global, yəni burada ölkəni seçə bilirsiniz. Burada global, yəni burada bir də ingilis dilində. Görürsünüz ki oyunlar, yəni bir sıra oyun sözündən gedən sözləri var. Bunun misal üçün oyun oynamaq çıxdı. Hə, oyun oynamaq yazdıqda misal üçün yazılıb evdə oyun oynamaq, kompüterdə oyun oynamaq, uşaqlarla oyun oynamaq, yuxuda nə bilim müxtəlif cür indi yuxuda gördüklərini çox adam yazır internetdə. Oyun oynamaqla pul qazanmaq falan, yəni bunlar da nə deməkdir? Bəzi oyunlar falan var. Bütün günü oynayırsan maksimum 2 dollar qazana bilərsən. Yəni o 2 dolların da axırda 3 sıfır əlavə edib gələk axırda göz necə deyim əməliyyatına gedəsən. Heç məsləhət görmədiyim şeylərdir. Oyunu oynamaq üçün mahnılar falan. Nə isə də bir sözlə belə bir axtarış termini var. Yəni gördüyünüz kimi tam olaraq dəqiq şeylər deyil. Yəni bu nə üçündür? Deyim sizə, oyun oynamaq sözü Azərbaycan dilində olduğu üçün bu da yəni çox da yəni Azərbaycanda axtarılmır bu söz. Misal üçün Azərbaycanda axtarılan söz nədir? Yemək resepləri. Çünki hər bir misal üçün Evda xanım yemək kanalı açır. Gəlin baxaq. Yemək reseptləri. Həmçinin bu bizim kanalımızın adıdır. Bax gördüyünüz kimi çox daha spesifik mövzular var. Yemək resepləri var. Yemək resepləri Azərbaycan mətbəxi var. Asan yemək resepləri var. Dadlı yemək resepləri var. Maraqlı, fərqli, asan. Yaxşı ki elə asan xidməti çıxdı. Çox adam asan sözünü öyrəndi. Amma yenə də gördüyünüz kimi D ilə yazanlar var bunu. Uşaqlar üçün yemək resepləri var. Tez bacan yemək resepləri, badımcan, sadə, 6 aylı uşaq üçün var. Yəni gördüyünüz kimi müxtəlif çox daha dəqiq yazılar var. İndi isə gəlin bu sözləri kopyalayırıq. Gəlin bu sözləri hamısını seçək. Bu hissədən kopyalayaq. Kopyaladıqdan sonra artıq gəlin Google Ads-də bu sözlərin axtarış nəticələrinə baxaq. Bu hissə daxil oluruq. Bu hissədə oyun sözünü silirik və yapışdırırıq kopyaladığımız sözləri və nəticələrə görək. Və budur. Və təbii ki, burada Google var. Mən deyirəm, niyə bu rəqəmlər azdır? Bu hissədə Google-u daxil olursa, bu hissədə Google və arama ağı iş ortaqlarını seçirik. Bu zaman artıq təkcə Google-un yox, YouTube-un deyəcəm, axtarış sayıları da daxil olur. Görürsünüz ki, misal üçün yemək resepləri 10 minlə 100 min arasındadır aylıq olaraq. Digərləri minlə 10 minlə, yəni bu cür dəyişir. Həmçinin gəlin bunu trenddə də axtarıb baxaq. Bu hissəyə yapışdırırıq həmin sözləri və axtarışı veririk. Burada dünya üzrə, bu hissəni də YouTube seçirik. Və gördüyünüz kimi fərq çox böyük bir şəkildə görsənir. Oyun sahəsində axtarış sözlərini istədiyim nəticəni tapmadığım üçün sizə də bir şeylər göstərmək lazım olduğu üçün mən kateqoriyanı dəyişdim, yemək haqqında bir şeylər göstərməyə çalışdım. Bir sözlə artıq siz bu hissədən görürsünüz ki, misal üçün hansı sözlər daha çox axtarışlıdır, hansı sözlər nisbətən azdır. Bunları da yenə seçirsiniz və kanalınızda bu aşağı sözlərdən daxil edirsiniz. Misal üçün mən burada oyun sən yəni necə deyim, çox axtarılmır, amma mən yenə də yazıram oyun videoları.
Təbii ki, misal üçün, mən oyun videoları sözünü axtarışa vermədim, amma siz axtarışa verirsiniz, nəticələr əgər yüksəkdirsə, ürəyi açandırsa, yəni mindən yüksəkdirsə, bu zaman artıq bura yazmağınız məsləhətdir. Dəxilsiz şeylər də yazılmağa çalışın. Bu artıq sizin kanalınızı YouTube aramalarda daha geri planlara gedin, kəşilməsindən nəticələnə bilər. Yaxşı, bu arada onu da deyim ki, təbii ki, mən yalnız 21, necə deyim, hissəni doldurdum, 500-dən 21-ini doldurdum. Təbii ki, siz 500-ə qədər çıxarda bilərsiniz. Təbii ki, burada 20-30 dənə söz yaza bilərsiniz, problem deyil. Gəlin sizə əsas şey danışım. Təbii ki, mənim bu dediklərim nə dərəcədə doğru olduğunu deyə bilərsiniz. Deyə bilərsiniz, sənin bu dediyin metod şərtdir bunu edək. Əgər kanalınızın böyüməsini istəyirsinizsə, mənim bu dediklərimi etmək necədir, şərtdir. Gəlin Google axtarış verək, yazaq yeməyə resepləri. Burada onu da deyim ki, mən gizli modda açmışam bu hissəni. Yəni, gizli modda açanda sizin hər zaman aktiv etdiyiniz axtarışlar artıq burada seçilmir. Bu tamamilə sıfırdan açılır. Gördüyünüz kimi, yeməyə resepləri burada Google-da təbii ki axtar, YouTube-da, onsuz da bizim kanalımız çıxacaq. Google-da axtardıqda 3 ədəd bizim kanalımızın videosu çıxır. Artıq təbii ki burada saytlar filan çıxır. Burada da 1-2-2 ədəd bizim yemək videomuzun, necə deyim, şəkli bölməsi çıxır. Bu isə təbii ki kanalın adı var və kanalın gələn izlənmədir. Buradan 175 mindir, 3080 like gəlibdir. Yəni bunlar göstərilir. Bu qeyri-adi bir şey deyil, çünki kanalın adı onsuz da yemək resiplərdir. İndi isə gəlin şirniyyət resipləri axtaraq, misal üçün. Baxın, yemək resipləri, YouTube yemək resipləri, yemək resipləri, yemək resipləri. Yəni, bu nə deməkdir? Şirniyyət sahəsində yemək resiplərinə ən ön planda çıxan kanallıq. Yəni, axtarış nəticələr, yəni mənim az öncə dediyim şeylər nə dərəcədə, necə deyim, doğru olduğunu göstərir. Yəni, mənim əslində bu deyiklərimi edərək, siz də bu cür gözəl axtarışlara, necə deyim, axtarış nəticələrinə daha doğrusu sahib ola bilərsiniz. Bu isə də təbii ki, saytlar var, saytlar və burada da bir video var və o videoda gördüyünüz kimi bizimdir. Digərlərini ancaq şəkildir, saytlarda yerləşdirilən şəkillərdir. Digər bir şey baxaq. Burada onu da deyim ki, burada hamısına bax bölməsi var, hamısının baxın bölməsinə daxil olduqda. Baxın, 1, 2, 3, 4. Bunlar bizimdir. Bu videoda bizimdir. Bu da bizimdir. Bu bizim deyil. Başqa bir kanaldır gördüyünüz kimi. Bizimdir. Başqa bir kanaldır. Başqa bir kanaldır. 1, 2, 3. 3 ədəd oldu. Bəli, 3 ədəd. 7 dənə videoyu. Təbii ki, 3 dənəsi onsuz da bizim idi. 4 dənəsi bizim idi. Və ən sonunda gələnlər. Təbii ki, burada ilk birinci gəlmək daha önəmlidir. Gördüyünüz kimi, 10 videodan 7-si bizim kanala məxsusdur. Axtarış nəticələrinin ön planında çıxmaq hər zaman sizin artıq izlənmələrinizi artıq necə deyim, hazır cibə qoyur. Artıq bir var təklif olunan videolarda izlənilərsiniz, bir də var axtarışda izlənilərsiniz. Təklif olunan videolarda izlənilməyə də bilərsiniz, izlənilə də bilərsiniz. Bu artıq dəyişə bilər, amma axtarış sözləri artıq garantiyadır. Bu video təbii ki, biraz uzun oldu, amma ümid edirəm ki, bu sizə çox böyük bir kömək edəcək. Qısa müddət ərzində kanalınızın böyüməsinə kömək edəcək. Videoları çalışıram, 2-ci, 6-cı günlər saat 8-də çəkim. Gəlməyə də bilər, amma gələndə izləyə bilərsiniz və izləməyiniz üçün abunə olduqdan sonra yanında çıxan xəbərdar düyməsini aktivləşdirin ki, video işlədiyində sizə belə bir bildiriş gəlsin. Bu arada videonu bəyənsəniz çox şad olaram. Son olaraq onu deyim ki, doğru aşağı sözlərdən istifadə edərək kanalın haqqında qisminin düzəldilməsi üçün sol yuxarı küncdəki videoya daxil ola bilərsiniz. Yox, əgər kanal şəkillərinin hazırlanması haqqında videonu izləmək istəyirsinizsə, sol aşağı küncdə olan videoya daxil ola bilərsiniz. Növbəti videolarda görüşmək ümidi ilə. Hələlik.